İnterviyosuna bakmayacağız. Evet, interviyosu boşuna gelmiş. Şimdi gelin bir başka paralel şey getirerek. Bakın, Nesip Bey Yusuf Bey'den danışaq. Doğru mu? Bu adama atasının mektubu var. Bu da paralel getirir. Bugünkü memurlarla seni paralel getirir. Atasının mektubu var ki, abala, onlar indi mülkədar idilər da, bəy nəslindən, Yusuf Bəylilərdən de, Usuf Bəylilərdən de. Abala, sən deputat olduğun, mən sənə yani, pul göndərdim. Nazir olduğun gene sənə pul göndərim. Sattım buradan torpağını filan bir az sattım qonşuya, qonum qonşuya gene sənə pul göndərim. İndi baş nazir olursan. Yine pul istəyirsən. Yine məndən pul istəyirsən. Bu elə bir məktubdur ki, bunu İngilizler oxusa gözleri yaşarar məncə. Hətta İngilizler oxusa gözleri yaşarar da. Yine bu belə paraleli. O vaxt ki Azərbaycan rəhbərlərinin nə qədər kristal, nə qədər saf, nə qədər millət vurğunu olduğunu göstərir. Gəldi Zeynəb Tağıyev təklifle yol prezident, bilirsiniz de, demokratik cumhuriyyatın prezident olmalı, bu ki cumhuriyyatın prezident olmalıdır. O deyib, bəs sən orduya pulu sən versin. Hökumət öz cibin pulu ilə təşkil edib, saxlayır, maliyyənin özü. O deyib ki, mən ancaq pul verə bilərəm, gedin ziyalanın içində. Eyni şey Səttar xan deyib. Səttar xana müraciət edib ki, bu Əncüman hərəkatı qalib gəldi, sən bunun lidersin, gəl dövlətə təmsil ol, deyib ki, bizimki elə belə işlər görməkdir, dövləti təhsillər idarə eləyir. Doğrudur, Zeynalın Tağıyev adını yaza bilmir. Gör ondan nə qədər görkəmli təfəkkürə malikidir. Bax, Zeynal Abdül Tağıyev öz pulunu hesabına adını yaza bilmirdi bu adam. Pətiyev yaptıydı, Usuf Bəylinin yerinə gəlsəydi, gülmək də oturuyor adam, Əhməd Cavadın yerinə gəlsəydi, Üzeyir Hacı Bəyli kimi Duhanın, Dahinin yerinə gələ bilərdi, da pulu var, Zeynal Abdül Tağıyev də düzdür, gələ bilərdi, amma demək ki, vicdan güclü olur, deyəsən, hə? Biz sizin, əlbəttə siz paralel. Millət atası, millət atası. Ümumiyyətcə,